Əli dolu qayıtdımı? Siyasət bir növ mümkün olanları əldə etməyə çalışmaq sənətidir. Yəni siyasətdə heç vaxt əlbəttə ki, hər hansı bir tərəf tam olaraq bütün istəklərinə həyata keçirə bilmir, bütün istəklərini ala bilmir. Amma böyük ehtimal Rusiya ilə Azərbaycan arasında indiki dövrdə siyasi, iqtisadi, diplomatik münasibətlər o səviyyədədir ki, böyük ehtimal hər iki dövlət bir-birinin qırmızı xəttlərinə hörmət edir, bir-biri ilə əməkdaşlıqda hansı şəkildə faydalı olmaqda düşünürəm ki, çalışırlar. Ancaq əlbəttə ki, indiki Cənubi Qafqazda və Ukraynada yaranmış geosiyasi vəziyyət heç bir halda deyək ki, bu bölgə ilə bağlı siyasəti tam olaraq həyata keçirməyə və yaxud tam olaraq istəklərə nail olmağa imkan vermir. Ən azından Ukraynada son vaxtlar baş verən hadisələr, Kursk ətrafında baş verən hadisələr bunu göstərir. Digər tərəfdən Rusiyaya qarşı beynəlxalq sanksiyalar qüvvədədir və burada bütün tərəflər, hətta Rusiya ilə münasibətlərə zərər vurmaq istəməyən tərəflər belə istəyir. Məsəl üçün, Çin kimi, Rusiyanın müttəfiqi olan ölkə belə, Hindistan, Türkiyə kimi, Braziliya kimi, Rusiya ilə əməkdaşlıq qoparmamış ölkələr belə müəyyən qədər onları sanksiya hədəfinə çevirə biləcək, onların deyək ki, gələcəkdə öz iqtisadi maliyyə sistemlərinə problem yaradacaq sahələrdə əlbəttə ki, işbirliyindən qaçırlar. Amma bütün qalan sahələrdə deyək ki, Azərbaycanla Rusiyanın arasında müzakirə oluna biləcək sahələr spektri çox genişdir. Rusiya bizim Qarabağ münaqişəsinin həllində əsas regional faktorlardan biridir. Yəni 30 ilə yaxın Minsk qrupunun həmsədri olub, indi də yenə də demək olar ki, burada əsas moderator vəzifəsini üzərinə götürmək istəyir. Digər tərəfdən Azərbaycanın ikinci ən böyük deyək ki, xarici siyasət məsələsi Qarabağda məsələsindən sonra Xəzər dənizidir. Xəzər dənizində yenə Rusiya ilə qonşuyuq və onun bölünməsində rəqibinin paylaşdırılması məsələsində Rusiya ilə Azərbaycan bir mövqədən çıxış etməyə çalışır. Üçüncü məsələ nəqliyyat kommunikasiya xətləridir ki, bu dəqiqə Rusiya üçün ən əsası məhz nəqliyyat kommunikasiya xətlərini Qafqazda ələ keçirməkdir, yəni onu nəzarət etməkdir. Çünki Rusiya xarici siyasətində belə qurub ki, şimal-cənub istiqamətində İran, İran üzərindən Suriya, İraq, Suriya və Fələstin Aralıq dənizinə qədər Rusiya dəmir yolları ilə birbaşa Qora əlaqəsi ilə çıxmağa çalışır. Ancaq indiki halda biz görürük ki, burada ən çox müqavimət məsələ deyək ki, Ermənistandan gəlir, xüsusilə Zəngəzur hissəsindəki faktiki olaraq Azərbaycanın dəmir yol sistemi ilə Naxçıvanın və Türkiyənin eyni zamanda qərb tərəfdən İranın, İraqın dəmir yol sistemlərinin birləşməsini qarşısını alır. Və eyni zamanda Şimal-Cənub dəhlizi xüsusilə proyekti təşkil edir ki, burada da Rusiyadan gələn mal və xidmətlərin İrana və Hindistana və tərsinə Hindistan və İrandan gələn mal və xidmətlərin Rusiya və Avropaya çatdırılması məsələsi var. İqtisadi münasibətlər var, bilirsiniz, kifayət qədər artıb, iki dəfədən çox artıb və burada Azərbaycanın öz mal və xidmətləri var, eyni zamanda tranzit olaraq üçüncü ölkələrdən gələn mal və xidmətləri var. Ən azından, deyək ki, Avropa və Azərbaycan öz qaz ixracını artırıb, bunun əvəzində daxil tələbatı üçün, məsələn, Rusiyadan müəyyən həcmdə qaz alır və bunu Avropa İttifaqı da bilir və onları da müəyyən qədər enerji təhlükəsi baxımından sərf edir, əslində bu məsələni çox da üzərinə getmirlər. Enerji sahəsində əməkdaşlıq var, iqtisadi sahədə əməkdaşlıq var, hərbi sahədə müəyyən əməkdaşlıq var və bütün bunları topladıqda Rusiya ilə Azərbaycan arasında müzakirə olunacaq məsələlər həddindən çoxdur və daim demək olar ki, iki ölkə arasında bu cür görüşlər, məsləhətləşmələr müzakirə keçirilir. Ancaq əsas məsələ burada Rusiyanın istədiyi müəyyən qədər də Azərbaycanın daha çox Ermənistandan, digər tərəfdə isə Ukrayna cəbhəsindən asılıdır. Buna görə də burada Azərbaycan Rusiya ilə bəzi məsələlərdə, öz milli maraqlarımıza uyğun gələn məsələdə vahid mövqədən çıxış edə bilər. Amma heç bir halda deyək ki, Rusiyanın Ermənistanı nəzarəti itirməsi və yaxud deyək ki, orada ABŞ-ın Fransadan güclənməsi bu Azərbaycanın və yaxud deyək ki, Azərbaycan müttəfiqlərinin burada Rusiya hansısa bir məqamda Rusiyanın istəklərinin nail olmasına kömək eləmək imkanına çox məhduddur, belə deyərdim. Yəni, Qərbin, belə desək, Ermənistanda möhkəmlənməsinə Azərbaycan nə edə bilər ki? Bəli, yəni, bu bizim artıq, belə deyim, bizim prioritetimiz də deyil böyük ehtimal, çünki Ermənistan və Rusiya arasında həll edilən şey bir məsələdir.